Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən fevralın 23-nə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında havanın tutulacağı günorta saatlarından başlayaraq yağış və sulu qar yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3-5 gündüz 8 dərəcə olacaq. Atmosfer təzyiqi 766 mm civə sütununa yüksələcək. Naxçıvanda, eləcə də bəzi şimal və qərb rayonlarında axşama doğru sulu qar və qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 1-6 gündüz 8-13 dərəcə təşkil edəcək. Dağlarda 12 dərəcəyə qədər şaxta ehtimalı var. Ekologiya və Təbii Sərvətlər Nazirliyi qeyri-sabit hava şəraitində əhalini son dərəcə ehtiyatlı olmağı çağırır.